Pandemiya dövründə xüsusi karantin rejiminin tətbiq olunması ilə əlaqədar Naxçıvan Muxtar Respublikasında işsiz kimi qeydiyyatda olan şəxslərə bir dəfəlik ödəmənin verilməsi davam etdirilir. Xəbər verdiyimiz kimi Naxçıvan Muxtar Respublikasına Nazirlər Kabineti tərəfindən pandemiya dövründə xüsusi karantin rejiminin tətbiq olunması ilə əlaqədar işsiz kimi qeydiyyatda olan şəxslərə bir dəfəlik ödəmənin verilməsinin şərtləri və qaydası təsdiq edilib. Qərara uyğun olaraq işsiz kimi qeydiyyatda olan şəxslərə bir dəfəlik ödəmənin verilməsi davam etdirilir. Məşğulluqda işsiz kimi qeydiyyatda idim. Məşğulluq sərbəst şəkildə Mərkəzi poçta yönlənildi. Çox sərbəst şəkildə biz pulumuzu aldıq. Sağ olsun dövlətimizi. Sözügedən qərarın icrası ilə əlaqədar olaraq Naxçıvan Muxtar Respublikası Əmək və Sosial Müdafiəsi Nazirliyi tərəfindən işsiz kimi qeydiyyatdan keçmək üçün sənədlərini təqdim etmiş şəxslərə aidiyyatı qurumlara ünvanlanan sorğuların nəticəsinə əsasən bir dəfəlik ödəmənin təyin edilməsi və ya təyinatdan imtina edilməsi üçün müvafiq təhlillər aparılır. Aparılan yoxlamaların nəticəsində isə bir dəfəlik ödəmənin təyin olunduğu şəxslərə müvafiq POT şöbələri vasitəsilə ödənişlərin həyata keçirilməsi davam etdirilir. Bir dəfəlik ödəmələrin verilməsindən imtina olunan şəxslərlə isə telefon əlaqəsi yaradılaraq onlara təyinatdan imtina olunmasının səbəbləri izah olunur. Bir dəfəlik ödəmənin verilməsinin təyin olunduğu şəxslər öz şəxsiyyət vəsiqələrini Naxçıvan Poçt Məhdud Məsuliyyətli Cəmiyyətinin şəhər və rayonlarda fəaliyyət göstərən müvafiq şöbələrinə təqdim etməklə 190 manat məbləği əldə edə bilərlər. Nurlan Sadıqov, Xanım Rüstəm Sadə, Cəmil Məhərramov, Xəbərlər.